وقل رب زدني علما. Elhamdülillahi Rabbil alemin. Ve salatu ve selamu ala nebiyyina Muhammed ve ala alihi ve sahbihi ecma'in, əmmə ba'd. Mən də İlqar müəllimi təbrik edirəm. İlqar müəllim, Allah Azze ve Celle sizi xeyir üzrə cəm eləsin. Barakallahu lekuma ve baraka aleykuma ve cema'a beynekuma fi xayr. Və Allah Azze ve Celle buyurur ki, Kur'an-ı Kerim'de La hayra fi kesirin min necvahum illa men emara bi sadakatin ev ma'rufin ev islahin beynen nas. Bir insanların hiçbir danışığında xeyir yoktur. İnsanların hiçbir danışığında xeyir yoktur. İlla men emara bi sadakatin ev ma'rufin ev islahin beynen nas. Yalnız insanlara sədəqəni, xeyirxahlığı, ma'ruf, yaxşı işləri və həmçinin insanların arasını islah etməkdən başqa. Yəni bu kəlmələrdən, bunlardan başqa insanların danışığında Allah Azze ve Celle buyurur ki, heç bir xeyir yoxdur. Və bu barədə İbn-i Mardavayin Rahimahullahın rəvayət elədiyi Ümmü Habibədən Ümmül Müminin, müminlərin anası olan Ümmü Habibədən rəvayəti var. Buyurur ki, Kullu bəni Ədəmə Kelam İbn Ədəmə kulluhu aleyh. Adəm övladının bütün kəlməsi onun əleyhinədir. Kelam İbn Ədəmə kulluhu aleyh. Adəm övladının bütün kəlməsi, bütün danışığı onun əleyhinədir. İllə buyurur ki, ancaq o kəlamdan başqa ki, əmrun bil ma'ruf və nəhyun anil munkar, xeyirxahlığı əmr edib, xeyir işləri əmr edib, pislikdən çəkindirmək və zikrullah və Allah'a zikr etməkdən başqa. Ona görə insan çalışmalı ki, harada olur olsun, xeyir danışsın. Ona görə Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, əgər kim Allah'a və axirət gününə iman gətirirsə, ya xeyir danışsın ya da sussun. Və həmçinin Allah Azze ve Celle buyurur ki, Kur'an-ı Kerim'də bu evlilik qaydalarıdır. Yəni toyda bu məsələlərə toxunaq. Və in imra'atun xafət min ba'liha nuşuzan aw i'radan fala junaha alayhim an yusliha beynahuma sulha. Əgər o qadın qorxsa ki, ərinin üzünə ağ olar və yaxud da əri onu boşayar, gərək əri ilə bir sülhə geçsin, bir sülh bağlasın. Və sulhu xayr. Allah Azze ve Celle deyir ki, sülh daha xeyirlidir. Yəni, əgər qadın qorxsa ki, birdən əri onu boşayar, birdən özü ərinə qarşı çıxmış olar, burada iki böyük hikmət var. Birinci hikmət, keçmiş qadınlar qorxardı ki, birdən ərinə qarşı çıxar. Bu onda böyük bir qorxuydu. Deyir, yəni ərimə qarşı çıxaram, həlak olaram. Ona görə Allah Azze ve Celle deyir ki, əgər qorxsan ona qarşı çıxmaqdan, deyir ki, onunla sülh bağla. Nə deməkdir yoldaşınla sülh bağla? O deməkdir ki, yəni bəzi haqlarından keç. Bu ayə Səudə binti Zəm'a haqqında nazil oldu. Peyğəmbər sallallahu aleyhi ve sellem onu boşamaq istəyəndə dedi ki, mənim güllərimi ver Ayşəyə, ya Resulullah, amma məni boşama. Yəni öz haqqından keçdi. Və həmçinin kişi də əgər qorxsa ki, ailəsində bir problem yaranıb, gərək bəzi haqlarından keçə, bəzi haqlarından keçə bacara, keçməlidir ki, ailədə xoşbəxtçilik olsun. Necə ki, İbn Umar radiyallahu anhumə buyurur ki, mən heç vaxt bütün haqlarımı yoldaşımdan tələb etmirəm. Əgər mən ondan tələb etsəm, mənə də vacib olacaq ki, onun haqlarını yerinə yetirim, hamısını. Ona görə insan gərək bütün haqlarını tələb etməsin. Ona görə insan gərək bütün haqlarını tələb etməsin. Bəzi haqlarından keçməyə bacarsın. Sonra Allah Azze ve Celle buyurur ki, وَاُحْدِرَتِ الْاَنْفُسُ الشُّحْ Nəfslər intiqam almağa meyillidir. Hətta evdə belə insan özü yoldaşı ilə görsən münaqişə yarananda
insanın fitrəti, nəfsi onu deyir ki, bir intiqam al. Biz acı söz dinən və yaxud da nəsə. Allah korusun. Amma Allah Azze ve Celle nə deyir? وَاِنْ تُحْسِنُوا وَتَتَّقُوا فَاِنَّ اللّٰهَ كَانَ بِمَا تَعْمَلُونَ خَبِيرًا. Əgər siz ihsan etsəz və Allahdan qorxsaz, və deyir, Allah etdiklərinizdən xəbərdar. Yəni siz bəzi haqlarınızdan keçsəz, əff etsəz, Allah sizi bağışlayar. Allah özü mükafatı verər. Və həmçinin Allah Azze ve Celle buyurur ki, deyir, əgər siz əff etsəz, bağışlasaz və bilin ki, Allah əff edən və qüdrətlidir. Yəni Allah Azze ve siz bəzən acizlikdən əff edirsiniz. Amma Allah qüdrəti çatır əff edir. Ona görə əsl əff etmək, insan qüdrəti, gücü qüdrəti çatdığı halda əff edər. Və bu qədər kifayətdir. Allah bir daha doğrusunu, Allah sizdən razı olsun. Axiru da'vana. Elhamdülillahi Rabbil alemin.